أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين الحمد لله على ما كان ونستعينه على ما يكون ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله ثم الصلاة والسلام على أخيه ووسيه وخليفته وابن عمه أمير المؤمنين وسيد الوسيين وإمام المتقين علي بن أبي طالب عليهما السلام ثم الصلاة والسلام على الصديقة الطاهرة الشهيدة المظلومة فاطمة الزهراء سلام الله عليها ثم الصلاة والسلام على سبتي الرحمة وإمامي الهدى الحسن والحسين سيدي شباب أهل الجنة أجمعين ثم الصلاة والسلام على أئمة المسلمين وقادة المؤمنين علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي الزكي العسكري والحجة بن الحسن القائم المنتظر المهدي اللهم اجعلنا من أنصاره وأعوانه والمستشهدين بين يديه برحمتك يا أرحم الراحمين عباد الله أوصيكم ونفسي بتقوى الله Aziz mümin qardaşlar, cümə namazında iştirak edənlər, ikinci xütbənin də əvvəlində Peyğəmbər və Ali Peyğəmbərə Allahın salavat, salam, rəhmət və bərəkətin göndərəndən sonra əvvəlcə özümü, sonra siz əzizləri təqvalı olmağa çağırıram və təqvanı tövsiyə edirəm. Allah Qur'an-ı Kerimdə təqva barəsində buyurur və libası təqva zalikə xeyr. Təqva libası ən xeyirli libasdır. Allahın verə izzətinə, cəlalinə bizi dünya və ahirətdə təqva libasına bürünənlərdən qərar versin inşallah. İkinci xütbənin mövzusu Həzrəti İmam Həsən Əskəri əleyhissalamla bağlıdır. Çünki bugün ağamızın, mövlamızın şəhadət günüdür. Bugün 11-ci imamımızın şəhadət günüdür və bugün dünənləri burada məclisdə dedim, 11-ci imamın şəhadət məclisində İmamın şəhadət günü bizim üçün iki tərəfli münasibətdir. Bir tərəfdən 11-ci imamımızın şəhadət günüdür, digər tərəfdən ağamız, mövlamız, seyyidimiz, Allahın yer üzərində sonuncu hüccəti İmam Zaman ağanın imamətə çatdığı gündür. Ona görə bugün bizim üçün daha mühümdür. Bugün gərək çox böyük səviyyədə əslində qeyd olunmalıdır. Çünki bizim zamanımız, yaşadığımız zaman, İmam Zaman ağaya məxsusdur. İmam Məhdi Əccəlallahu Teala Fərəcəhu Şərifin imamət dövrün yaşayırıq. Bəli, bütün Peyğəmbər və Ali Peyğəmbəri öyrənmək, onları tanımaq bizim xoşbəxtliyimiz üçündür, bizim saadətimiz üçündür. Amma, məsələn, mənim bir İmam Baqir əleyhissalam barədə məlumatım az olsa, ona görə mən cəhənnəmə getmərəm. Amma mən İmam Zaman ağanı tanımasam, İmam Zaman öz zamana imamını tanımasan, bu barədə nə buyurur Peyğəmbər? Hər kəs zamana imamını tanımasa, öləndə cahiliyyət ölüsü kimi ölər. Ona görə Peyğəmbər və Ali Peyğəmbəri ümumilikdə öyrənmək nə qədər lazımdırsa, zamana imamın öyrənmək vacibdir, tanımaq vacibdir, hər bir kəsə vacibdir və Quran ayəsi var. Bəzilə deyəndə, məsələn, Peyğəmbərimizin hədisi söz yox, bizim gözümüz üstə, amma Bundan əvvəl hələ Qur'an ayəmiz var bizim. İsra surəsində Allah Teala buyurur ki, Yəvmə nəd'u kullə unəsin bi imamihim. Biz qiyamət günü insanları imamları ilə çağıracaq. Aşkar ayəmiz var. Yəvmə yəni gün, qiyamət günü. Nəd'u çağıracaq. Kullə bütün, unəsin insanları bi imamihim. İmam imamdır, him də onların. Biz bütün insanları qiyamət günü onların imamları ilə, yəni insanları insanların imamları ilə çağıracaq. Deməli, qiyamət günü, yəni həqiqət aləmində. Qiyamət günü, yəni
O karışık olmayan alem. Bu dünyada karışıkdır. Hak batile, batil hakka, riya ihlasa, ihlas riyaya. Ona göre bu dünyada bilinmir. Bu dünyada ona göre zahirle davranmağı Allah bize vacib eləyib. Vəzifəvi bil, əməl elə. Həqiqətlərlə işin olmasın burada. Amma ahiret günü belə deyir. Ahiret günündə daha yalancı doğrucu görsənsin, doğrucu yalancı görsənsin, mümin müşrik görsənsin, müşrik münafiq mümin görsənsin, qiyamətdə olmayacaq elə şey. Burada ola bilər. Əba geyinəsən, saqqal uzadasan, təsbihin uzun olsun, nəm zikrin dilindən, burada ola bilər. Amma ahirətdə yoxdur belə şey. Ahirətdə hər kəs, hər nə öz həqiqəti nədirsə odur. Onunla həşr olacaq, onunla hüzura gələcək. Deməli, ahirət dünyasında həqiqət aşkar olan günü biz imamımızla çağırılırıysə, o zaman bizim həqiqətimiz nədir, əzizlərim? Bizim həqiqətimiz imamlarımızlandır. Zamana imamı bizim həqiqətimizi təyin edir ki, qiyamət günü Allah deyir, səni imamından çağıracaq. Ona görə bugünkü gün bizim üçün çox önəmlidir. Mən daha çox uzatmayayım, sizi də yormayayım. 11-ci imamımızdan bir mübarək hədis deyim. Hədisin sənədi də Müstədrəkül Vəsaildədir. 12-ci cildində səhifə 261-də 11-ci imamımız deyir ki, Qulu linnasi husna. Görək bugün şəhid olan, 27 yaşında şəhid olan imamımız bizə nəyi əmr elir, nəyi tapşırır, nəyi tövsiyə elir. Biz də imamımıza deyək baş üstə, bundan sonra əməl eləyəcəyik, söz verək imama. Çünki bu imamın şəhadət viladətində o zaman fayda olur ki, imama söz verirsən, özündən bir pisliyi atırsan, bir gözəlliyi gətirirsən nəfsüvə, hə? Bəzək olur sənin nəfsi və onda olur faydası, onda olur irəli gedirsən, təkamül edirsən. Qulu linnasi husna. İmam Həsən Əskəri aleyhisselam deyir ki, insanlara gözəl deyin, gözəl. Söz gözəl, əməl demədi söz. Deyir deyin, düzdür deyir deyin, amma yəni təqdim edin burada mənası. İnsanlara gözəllik təqdim edin. İstər sözlə, istər əməllə, gözəllik insanlara deyin. Özə insanlara demir, ha, deyir, ha, demir. Məsələn, möminə demir, namaz qılana demir. Nə deməkdir gözəllik deyin? Məsələn, bizdə var da adət, birimizi çağırır, məsələn, hə, bura gəl. Sən ola bilmə deyəsən ki, qardaş, bir də mənə bax zəhmət olmasa. Nə qədər fərqi var? Qarşındakı inan kim olursa olsun, sən ona bu cür müraciət eləsən, deyəcək baş üst. İşidirəm sən. Sizi, hətta sizi deyəcək, səni deməyə də utanacaq. Yoxsa sən onu qışqırıb, çağırıb, fitnə çağırıb. O nə deyər sənə? Deyər, azlar yaman. Başqa nə olacaq? İnsanlara gözəlliklə deyin, gözəlliklə çağırın, gözəl söz deyin. Bizim bir müəllimimiz vardı, Allah onu ifs eləsin. Xanım Rüqayyanın hərəminin imam cüməsi idi. Şeyx Nəbil Həlbavələ indi də elədi. Allah qorusun onları. O, əlhəmdülillə, o çətin dövr getdi indi, şükür olsun Allaha. Dekabrın 5-dən 10-na 5 gün inşallah yenə Azərbaycandan xanım Zeynəbin ziyarətinə salam tur hazırlaşır. Kim də istəsə onlarla gedə bilər. Yəni qanunudur, filan da heç bir problemi də yoxdur. Bakıdan gedəcəklər Tehrana, Tehrandan samolyotla Dəməşqə gedəcəklər. Ayın 6-sı uçacaqlar, 9-u da 3 günlük, 9-u da qayıdacaqlar. Yenə orada avtobusla gəlirlər. Ona görə 5 gün götürür. Elə bir 5-i çıxacaqlar Bakıdan. Onu inşallah yenə Bakıda olacaqlar. Xanım Zeynəb və Rüqayyanın ziyarəti. İki dəvə artıq gediblər, əlhəmdülillə zəvvar aparıblar, salamatçılıqdır, əminəmandır, şükürlər olsun Allaha, Allah tezliklə bütün dünyada, bütün müsəlman ölkələrində əminəmanlığı bərpa eləsin. Xüsusilə də Yəməndə o zalimləri Allah tezliklə öz qəzəbinə düçar eləsin inşallah. Xanım Rüqayyanın hərəminin imam cüməsi idi, Şeyx Nəbil Əlbavə, həm də bizə dərs deyirdi. O, bir dəfə dərslərin birində sözü də o qədər şirindir, o qədər gözəldir. Məsələn, o kişi danışardı, adam saatlərini oturur, qulaq az yorulmarsan. İstər xütbəsində, istər belə həyatda, fərq eləməz, yorulmurdun da bu insanın sözündən o qədər gözəl, o qədər şirin danışığı var idi. Mənim kimi dördür, məsələn, 20 dəqiqə danışıram, siz yormuşum. Belə dördür, o doymurdun onunla. İndi bu deyir ki, siz elə bilirsiniz ki, deyir, bu bizə, mən bu məktəbin oxumuşam, mən. Deyir, bu bizdə elə vericəydir, yəni ata, baba, irsi olan bir şeydir. Sonra bizə deyir ki, mənim atam Şamda, bunlar əsr Şamlıdır, Dəməşqlidir. Deyir, mənim atam, uşaq idim, atamın yanında oturmuşam, bizim də deyir, bir qonşuda kişi var.
Bunda gözləri görmür. Elə mən gir gözümü açmışam, görmüşəm gözləri görmür. İndi atamla bu danışırlar. Deyir, atamdan soruşdum ki, bu haçan əvvəldən belə anadan gəlmə gözü görmür, kordur. Yoxsa indi atama yavaş-yavaş deyirəm. Atam dedi, soruşarıq, mən də bilmirəm. Mən də elə bunu görəndə belə görmüşəm. İndi deyir, mənim özüm üçün də maraqlıdır. Görürsən, atam bundan necə soruşacaq ki, bu incimiyəcək? Məsələn, biz adətən necə soruşuruq? Sən haçandan kör olmuşsan, ha? Deyir, atam buna dedi ki, qardaş, indi qonşudur, salamdan sonra, dedi, qardaş, Allah nə vaxtdan sənin zahiri gözüvi bəsirət gözü ilə əvəz eləyib? Yəni, bu gözüvi Allah alıb, amma əvəzində sənin qəlbi və bəsirət gözü. Haçandan bu olur? Bir o da böyle şirin-şirin cavab verdi. Atam, bu ustad deyir ki, atamından onu görəndə, o münasibəti görəndə, orada dedim, ilahi, bu gözəllik babudur. Müraciət, İmam Həsən Əskəri bunu deyir. Deyir, insanlara gözəl deyin, gözəl rəftar eləyin. Nə olaraq, and olaraq, özü də buna pul da çıxmır, vergi də almırlar adamla. Yaxşı söz, şotçuyu da heç də yazmır. Bir-birizə qardaş deyəndə, yəni nə olur? Yaşda böyüdürsə, əmi müraciət eləsəm, nə olar yəni? Zəhmət olmasa onu ver mənə, nə olar yəni? Bunu bir də artıq deməklə nə olur yəni? Hə, ağa bilir, bəziləri bunu yoracaq. İmam Həsən Əskəri yaxşı bilir. Bəziləri deyəcək, hə, ağa insanları deyəndə məqsədi şiyələrdir. İndi bax, gör İmam Həsən Əskəri nə deyir? Muminuhum və müxalifuhum. İstər əhli beyt məktəbindən olsun, istər bizə müxalif olsun. Fərq eləməz. Hamısına gözəl danışın, gözəl rəftar eləyin. Daha bir müsəlmanın qabağında qalıb, onun inandıqlarını söyməyin onun gözünün qabağına. Sonra da vəhdətdən danışırsan. Sonra da İslamın qüdrətlənməsindən danışırıq. Kişinin inandığını təhkir eləyir, lənət oxuyuruq, söhüş verir. Sonra deyir ki, gəl bir olay vahid düşmənə qarşı vuruşaq. Necə mən səndən bir ola bilərəm? Sən mənim inancıma ehtiramsızlıq elədin. Ona görə hörmətlə yanaşın bir-birinizə. Ağa buyurur ki, muminuhum və müxalifuhum. İstər mömini olsun, mömindən burada məqsəd, yəni siz. İstər müxaliflər olsun. Yəni bu əqidədə deyir, müxalifdir. Amma sözü deyəndə, müraciət eləyəndə, ona da gözəl müraciət eləyəndə. Nə fərqi var? Sonra ağa yenə izah eləyir. Qurban olum sənin məzlumiyyəti və. Bilir də, gərək xırdalığına getməsəm, insanlar özlərindən təfsir verəcək, özümüzdən də biz təfsir verəndə oyun çıxardırıq. Əmməl müminun, sonra ağa yenə ayırır, deyir, anca bu əhl-i beyt dostlarına gəlincə onlara niyə gözəl deyin? Fəyəbsut ləhum vəçhu, qoy mehribançılıq yaransın, qoy onların üzü açılsın, qoy onların üzü təbəssümlü olsun, qoy onlara xoş olsun, gözəl olsun, hə? Bu belə. Və əmməl müxalifun, yaxşı o müxalif olanlara niyə xoş söz, gözəl söz deyək? Fəyükəllimuhum bil mudarat. Gözəl davranışla onları danışdırın. Listizabihim iləl iman. Onlar bu cür olsuz, onlar imana cəzb olarlar. Sözə bax. Siz gözəl davransız, gözəl müraciət eləsiz, onlar imana cəzb olarlar. Cəzb olmaq, yəni dartarsız onları imana, cəzb eləyərsiz onları imana. İmandan məqsəd burada əhl-i beytin imanı, yəni vilayətə imandır, imamətə iman. Səndə o gözəlliyi görüb gələr, istəyər o da gözəl olsun sənin kimi. Yoxsa səndə o gözəlliyi görməsə, istər-istəməz o da gəlməyəcək. Allahın verə izzətinə, cəlalına Allah bizi Peyğəmbər və Ali Peyğəmbərin izi ilə, sözləri ilə gedənlərdən qərar versin inşallah. Amin.